Ətəbə İbni Əbi Vaqqas Peyğəmbərə daş atır, daş vurur, hətta daş nəticəsində Həzrətin dişi düşür. Məkkə müşrikləri ilə təbliğ zamanı, İslamı yayan zaman və tarixdə yazırlar ki, Peyğəmbərin təbliğinə görə Peyğəmbərə 70 xəncər yarası vurublar, şəmşir yarası vurublar. Amma Peyğəmbər hər yaralananda, hər zədə alanda Allahümməğfir li qovmi, bax, sözün, şəxsiyyətin böyüklüyünə, əzəmətinə Allahümməğfir li qovmi, fə innəhum la yələmin. Allah, mənim qövmümü bağışla, onlar bilmir. Əgər bilseydi Peyğəmbərə əziyyət nə qədər günahdır, cəzası nədir, onlar məni vurmazdılar. Allah, bunlar bilmir. Bilməməklərinə görə bunları bağışla günəm.